Camatın en pis vaxtıdır, en pis günüdür. Bundan bak indi bu dəqiqə camata kömək eləməyəndən sonra, indən sonra camata sizin heç nəyinə lazımdır sizin köməyiniz? Belə bir deyim var. Allah heç kəsi çörəklə, aclıqla sınamasın. İndi ölkədəki vəziyyət məhz budur. Vətəndaşlar aclıqla sınanır. Onların buna nə qədər dözəcəyi isə bəlli deyil. Qədəbəy rayonunun Slavyanka kəndində yaşayan ikinci qrup əlil olan Fərman Vəliyev ailəsinin maddi durumunun ağır olmasından giləylənir. Karantin rejimindən dolayı işləyə bilməyən ailə başçısı nə edəcəyini, ailəsini necə dolandıracağını bilmir. Deyir ki, yoldaşına və özünə görə aldığı 130 manatın və sahələrdə gizli günəmuz işləyən 13 yaşlı oğlunun ümidinə qalıblar. Mənim özüm də əliləm, ağciyardan. Yoldaşım da gözündən, ikinci qrup gözündən əlildir. Dəfələrlə bu video müraciət eləmişəm. Bir dənə bizə baxan, biz əlillərə baxan 13 yaşında oğlumdur. Gedib şumlarda işləyir 6 manat, 7 manat. Muavinət verilir düzdür, 130 manat maaş, 130 manat yoldaşıma. Mənim dərmanlarımı görmür, Allahın adı haqqı, bax vicdan haqqı görmür. Yoldaşımın da onu kimi, gedir gözünə dərman alır, damcılar alır, görmür, o 130 manat görmür. 2 dənə uşaq böyüdürəm, 2 əskər böyüdürəm. Mən uşağımı lazım olan kimi oxuda bilmirəm, giyindirə bilmirəm, yedizdirə bilmirəm. Biz nə qayraq, kimə müraciət eləyək, nə tər eləyək? Biz daha artıq bezmişik. Allahın adı haqqı. Az qalır uca Azərbaycan torpağından çıxaq gedək. Fərman Vəliyev deyir ki, dəfələrlə Qədəbəy icra hakimiyyətinə müraciət edib yardım istəsə də, icra hakimiyyəti onlara, vətəndaşlara yardım edilməsi ilə bağlı göstəriş verilmədiyini deyib. Hörmətli icra başçısı İbrahim Mustafayev. İnsanlara yardım etmək, xeyirxah əməllər etmək üçün xüsusi göstərişə ehtiyac yoxdur. Bunu siz özünüz etməlisiniz. Sizin borcunuzdur ki, vətəndaşla maraqlanasınız, onların qeydinə qalasınız. Çox yox, elə bir aylıq maaşınızı bu cür imkansız ailələrə xərcləsəniz, xəncərinizin daşı düşməz. Biz dəfələrlə icraya da getmişik. Dəfələrlə müraciət diləmişik, bizim müraciətimizə baxan yoxdur. Kimin yanına gedirik, xeyri yoxdur. Bəyək bir olar, bax bu videodan bir 15-20 dəqiqə qabaq icra nümayəndəsinə zəh vurmuşuq. Deyir, bizdə elə bir göstəriş yoxdur ki, az təminatlı ailələrə kömək eləyək. Nə qaraq, biz kimə deyək, kimin yanına gedək? 2 dəfə video müraciətimiz olub, 2 dəfə müraciət eləmişik, xeyri olmuyub. Biz nə qaraq, biz Qədəbəy İcra batçısının yanına gedirik, xeyri olmur. Başından eləyirlər. Dəfələrlə bahanələr tapırlar. Neyniyək? Kimə deyək? Bizə baxan, məktubumuza baxan yoxdur. Sağ olsun. Yenə bax, bu video YouTube kanalları olmasa biz vapşı batıb gedərik. Bu video kanalları, YouTube kanalları sağ olsun. Allah köməkləri olsun. Kanal onun üçün Allah köməyi olsun. Biz yenə onlara güvənirik. Bax, belə bir sözümüzü çatdırırıq. Biz o kimə deyək? Bax, gəlib deputat seçildi. Gəlib burada camata yalvarırdı. Camatın əqinə düşürdü. Camatın əqindən öpürdülər. İndi niyə camata fikir vermirlər? Niyə camatla maraqlanmır? Niyə gəlib demir ki, ay balı, kimin uşağı acdır? Kimin özü acdır? Niyə fikir vermirlər? Deməli, bunlar sözün düzə ilə vapşı saxta deputatlar oldu, saxta seçildilər, heç kim də gedib səs vermədi. İndi gəlsin də, bax, bu dəqiqə cəhamatın dar günüdür. Bundan dar gün cəhamatda ola bilməz, cəhamatın ən dar günüdür, ən pis günüdür. Gəlin maraqlanın da, gəlin balalarımıza gör, kimin balası acdır? Heç mən özümü demirəm, gəlin görün, kimin balası acdır? Bəsdirin, bu axmaq-axmaq işlərdən əlinizi çəkin, bu rüşvətdən əlinizi çəkin, bu korrupsiyadan əlinizi çəkin. Buna bax, budur. Bax, 54 manat gəlib. Bax, gəlib dirənib, xıddəyimi üzür kimi verir. Nə ilə verir? Nə tər verir? Bəsdir ölmür. Bir belə Azərbaycanın pulu hanı, Azərbaycanın varı hanı, Azərbaycanın qızılı hanı?
Niyə cəmata vermişsiniz? Niyə cəmatı bu pis günlərə salırsınız? Gündən günə yüzlərlə insanlar etiraza çıxıb. Bax, mənim bu videomdan sonra gəlsin tutsunlar məni. Onsuz da xəstə adamam. 5 günlük, 10 günlük ömrümüz qala qalmıyor. Elə bu qara, bu virusda bu axmaq-axmaq adamların bu cəmatın pulunu, varını, damarından qanını çəkənlərə görə, bu millətə görə elə baxdı ki, məmurlar harınlayıb, bu nazirlər harınlayıb, nazirlərin balası harınlayıb. Qudurğanlıq da baş götürüb gedib Azərbaycanda. Qudurğanlıq baş götürüb gedib. Elə Allaha qurban olum, elə Allah ona görə də gətdi ki, nakazat eləyir ki, elə bax sizinki budur. Bəsdə bir cəhamatla da maraqlanıb. Bu yıxdığınız Allah eləsib burnunuzdan gəlsin. Balanızın burnundan gəlsin. Bu cəhamatdan oğruyub yıxdığınızlar. Bu korrupsiyayla yıxdığınızlar. Gəlsin balanızın burnundan. Bu bütün kasımın balasının pulu deyil bunun hamısı. Bütün kasımın. Bəsdə bu cəhamatın az pulunu, varını, damarından qanını çəkib ücətdə soğurubsunuz bəsdirin. Dünənlərim sağ, mehim müdürü sağ olsun. Mən ona çoxlu buradan təşəkkür edirəm. Allah balasını saxlasın mehin. Slavyankada mehin müdürü balasını saxlasın. Allah kömək olsun. Allah ona ver dedikcə versin. Allah onun başından töksün. Gətirib o produkt paylayıb. Nəyə görə? Niyə? Devlətin hanı? Devlətin pulu hanı? Nefti hanı, qazı hanı, qızılı hanı, Gədəbəydən çıxan qızılı hanı. Yenə də uşaq gedib, mən bir dənə bu evə baxam, 13 yaşında uşaqdır, 13 yaşında. Gək kənddən soruşun, kənd nümayəndəsindən soruşun, bələdiyyədən, kənd sovetindən. Bəsdir bir belə qudurğanlıq, bir belə bu, da Azərbaycan, Gədəbəydə də ki, vafşı belə, özbaşınalıq baş götürüb gedir. Allahın adı haqqı özbaşınalıq belə daha baş götürüb gedirir. Bir dənə nə kasıbı, nə yetimi, nə yesini maraqlanan yox. Bir gəlib qapısını döyən yox. Bir soruşsa, bəlkə də bu dam döyülür. İylənir, ölüb iylənir.